Mahalla MTQ rəhbəri Elvin Rəhimovdan şikayət var. Prezidentə müraciət olundu. Bizim atalardan qalan bir mirasımız, bir mental dəyərimiz və formalaşan əxlaq kodumuz var. Yetimin, kasıbın, necə deyərlər, fəhlənin pulunu kəsməzlər, yeməzlər. Bu nahaq işi kim tutubsa, bir qəpiyini kəsibsə, həyatda heç vaxt xeyir tapmayıb, haçansa ondan başqa cür o pul çıxıb iki qat xərcə düşüb. Çünki günahdır, fəhlə babanın əlinin qabarı, alnının təri ilə qazandığı o qəpi quruşu ondan əsirgəməzlər. Digər belələri hələ də var və çox təəssüf ki, nəticə çıxarmırlar, daha betər edirlər. Sanki acığa düşürlər. Bax, bu hikkə və təkəbbür imkan vermir ki, təvəzzükar, əli açıq, səxavətli olasan. Əgər bir manatlıq iş görübsə, sən geniş ürəkli ol, 2 manat ver və əvəzində hörmət, minnətdarlıq, dua qazan. İndi sizə təqdim edəcəyimiz Prezident İlham Əliyev ünvanlanmış müraciət də bu qəbildəndir və tikinti şirkətinin rəhbərinin bir qrup usta fəhlənin illərdir ki, başına açdığı oyundan bəhs olunur. Şikayətçinin bildirdiyinə görə yekündə isə məlum olur ki, MTQ rəhbəri işi ört-basdır etmək üçün ora-bura pul paylayır, təkcə bu zəhmətkeş insanların halal haqqını, gördükləri işin məvacibini ödəmir. Ödəsəydi nə olardı ki? Nə məhkəmələrdə işlər uzanmazdı, hansısa məmurların cibinə pul girməzdi, nə də usta, fəhlələr 4 ildən çoxdur ki, şikayətçi olmazlar. Axı onlar əlavə nəsə tələb etmir, işlədiklərinin pulunu istəyirlər. O pulla da varlı olmayacaqlar, uzaqbaşı gündəli dolanışığını qarşılayacaqlar. Uzun sözün kəsəsi. Rubrika az bildirir ki, həmin şikayətçilərin, usta və fəhlələrin adından özü də daxil olmaqla Abdullayev Raqib Vaqifoğlu dövlət başçısı İlham Əliyevə müraciət edərək kömək istəyir. Raqib Abdullayev prezidentə müraciətində başlarına gələn müsibətlərin 2019-cu ildən başladığını qeyd edir. Onun sözlərinə görə, Mahal MTQ rəhbəri Rəhimov Elvin Adiroğlunu kəş tanımaz olaydılar. Şikayətçi deyir ki, şirkət sahibi Elvin Rəhimovla İlham Quliyev arasında razılaşma olub. O, 2019-cu ilin mayından 2020-ci ilin avqustuna kimi işlər götürüb. Lakin mənimlə şifaya razılaşmamız əsasında mənə dedi ki, briqadaya nəzarət, işlərin gedişi, layihənin icrası və bütün məsələlərin kontrolü səndə olsun. Söz verdi ki, işçilərlə müqavilə imzalanacaq. Hər bir məsələ qanun çərçivəsində olacaq. Sonradan məlum oldu ki, bütün bu vədlər yalanıymış. Biz il yarım qeydiyyatsız işlədik. Sonra işin sonuna yaxın lüzumsuz məsələlər üstündə dava salmağa, gərginliyi yaratmağa başladı. Axırda ortalığa qırğın düşdü. Bizi oradan uzaqlaşdırdı. Biz öyrəndik ki, sən demə bu şirkətin rəhbəri hamıya qarşı beləymiş. Əvvəlcə işlədir, qurtarana yaxın boş yerə bir davadalar salır ki, pulu kəssin, verməsin. İndiyə qədər bütün işçilərə çatacaq 65 min manat ödənilmir. Fəhlə usta heyəti adından şikayəti dövlət başçısına çatdıran vətəndaş bildirir ki, bir müddət sonra Mahal MTQ rəhbəri görülən işlərdə bəhanələr, yalandan qüsurlar axtarmağa başladı. Halbuki bizliyi nəsə yox idi, amma yenə də pulumuz almaq naminə dediklərini deyilədik. Bundan sonra 9 ay qapısına gedib gəldi, pulumuzu vermədi ki, vermədi, bizi aldatmağa başladı. Nəhayət, mart ayında qəbuluna gəldi, təhvil təslim aktı olacaqdı. Bir də baxdı ki, bu bizə qarşı nöqsan aktı hazırlayıb, tələb edir ki, bəs bu aktda imza atın. Əgər qol çəkmirsənsə, çıx çölə, səni tanımıram, sübut elə mənimlə işləmişsiniz. Axı müqaviləsiz işləmişik, alladıb bizi, dedik ki, cəhənnəm, buna da imza ataq, əsas odur ki, pulumuzu ala bilək. Orada da bizə dedi ki, biz kişi, heç kəsin haqqına girməri pulunuzu verəcəyik, ancaq məlum oldu ki, bu adam bizi yenə alladı. Üstündən bir həftə keçmişdi ki, Yasama rayon məhkəməsi bizə bildiriş göndərdi. Mahal MTQ iddia qaldırıb ki, bəs tikintidə nöqsanlar aşkarlanıb, şirkətə güya zərər vurmuşuq. Onda başa düşdük ki, bu adam nöqsan aktına imza attırmaqla bizə torba tikib. Yasama rayon məhkəməsindən şikayəti verdi İnzibati İqtisad Məhkəməsinə. Şikayətçi bildirir ki, məhkəmə çəkişməsi dövründə araya qohumlar, sonra şirkət sahibinin dostu girdi. Möhtərəm cənab prezident, bu adam Elvin Rəhimov yenə hamının yanında söz verdi ki, ay biz haram yeməri kişi kimi söz verirəm ki, bir həftəyə pulu ödəyəcəm. O bir həftə 9 ay oldu. Yenə qeyd gəl, nəticəsi yox.
Sonra yenə bir tanış çıxdı. Getdi qəbuluna, andaman edib 3000 manat verdi və salam. Ondan sonra həmin tanış özü də bizə etiraf etdi ki, mən beləsini görməmişəm, əsəblərim pozuldu. Bu adamla mümkün deyil. Sonra iş Bakı Apellyasiya Məhkəməsinə qədər uzandı. MTK rəhbəri nahaq məqsədinə çatmaq üçün pul xərcləyir, öz xeyrinə qərarlar çıxarır, amma bizim pulumuzu vermir. Üstəlik Yasamal rayon məhkəməsində iddia qaldırdı ki, güya onu təhqir etmişəm. 1500 manat da məni cərimələtdi. Bax, belə bir saxtakar adamdır. Yəni, fəhlənin, ustanın pulunu vermir. Burada mənəm Bağdatda kör xəlifə deyir. Özü də tək biz deyilik. Türklərə, başqa-başqa adamlara 400 min bir, 800 min bir atıb. Hamıya borcu var. Bizi kimi kasıb, arxa dayağı olmayanın da pulunu vermir. Raqib Abdullayev dövlət başçısına və hüquq mühafizə orqanlarına müraciətində bu şəxsi durdurmağa çağırır. Hamıya borcu ola, hamıya pul atasan, sonra belə azadlıqla gəzəsən. Yəni, bu əgər həqiqətdirsə, məsələyə obyektiv baxan niyə yoxdur? Maraqlı suallar meydana çıxır. Kim ona belə himayədarlıq edir ki, hamını alladır və sonra rahat gəzir? Bu dəqiqə mahal MTK-nın dövlətə 2 milyon borcu var. Tanıyanlardan kimdən soruşursan deyirlər ki, bu adam hamının pulunu fırladıb. Bugün sabahlıqdır, onu tutacaqlar. Amma ortada heç nə yoxdur və biz də pulumuzu ala bilmirik. Müraciətdə o da qeyd olunur ki, MTK rəhbərini qoruyanlardan biri qudası olan Nərmanov rayon məhkəməsinin sədri Həbib Həsənovdur. O əvvəllər Bakı hərbi məhkəməsinin hakimi olub deyə şikayətdə bildirilir. Onda qeyd etmək lazımdır ki, internet resurslarında və telekanallarda mahal MTK barəsində çox saylı şikayətlərə rast gəlmək olar. Bu şikayətlər həm mənzillər alan sakinlərdəndir, həm işləyib zəhmət haqqını bu cür ala bilməyən usta fəhlə briqadasındandır. Hətta ölkə telekanalları bu şirkətin əməllərini ekranlara daşıyıblar. Ümumiyyətlə, bu tikinti Maqnata ilə 2019-cu ildə İsmayıllı, Ağsu və Şamaxı rayonlarında baş verən zəlzələ zamanı oradakı kəndlərdə evi qəzalı vəziyyətə düşmüş adamlara yeni həyat evləri tikdikləri zaman xoşa gəlməz fəaliyyəti ilə ailəsinə çörək pulu qazanan zəhmətkeş insanlara zəhmət haqlarını verməməkdə belə ad çıxarıb. İnsanlar qanuni işə qəbul olunmaları, vaxta-vaxtında əmək haqqı almaları, dövlətə vergi ödənişi edəcəyi barədə razılıq əldə etmişdilər şirkət rəhbərliyi təmsilçiləri ilə. Amma bütün respublika bildi ki, onlara qarşı haqsızlıq edilib. Sonra buna bənzər hadisə MTK-nın Bakıda tikdirdiyi binalarda da təkrarlandı. 16 nəfərdən ibarət dam örtüyü işlərini həyata keçirən briqadanı neçə dəfə alladıb haqqına girmək olar. MTK rəhbəri Elvin Adiloğlu Rəhimov isə bu qədər qanunsuz hərəkətlərə baxmayaraq şikayətçi sakinlərə qarşı aqressiv mövqe sərgiləyir. Kimə, harad istəyirsiz gedin deyin deyə kimdənsə qorxusu olmadığını bəyan etməkdən belə çəkinmir. İndi saytımız vasitəsilə şikayət edən insanlar soruşur. Cənab Prezident, bu adam qanundan, dövlətdən qorxmadığını göstərir. O zaman biz nə etməliyik? Biz dövlətimizə, sizə güvənirik. Günahkarların cəzasını vermək dövlətə düşər deyə məlumatda qeyd olunur. Məsələ ilə bağlı Mahal MTK-nın rəhbəri Elvin Rəhimovla telefon əlaqəsi saxladıq. Rəhimov Raqib Abdullayev adlı birini tanımadığını, lakin iş icrası İlham Quliyevin bəhs etdiyimiz mövzu ilə bağlı ona 300 min manat ziyan vurduğunu bildirdi. Bu barədə məhkəmə prosesinin hələ davam etdiyini vurguladı. Mövzuda adı keçən Nərmanov rayon məhkəməsinin sədri Həbib Həsənovla əlaqə saxlaya bilməsək də köməkçisi Emin müəllim respublikada hər kəs bilir ki, Həbib müəllim tikintidən, biznesdən uzaq adamdır deyərək sualımızı cavablandırdı.